Salam hörmətli izləyicilərimiz. Bu günləri Biləcərdə 314 nömrəli məktəbə yaxın 6 qarajlı 4 otaqlı ev çıxıb satışa. Bu evin qarajı, evin dörd bir tərəfə keçmək olur. Bura həyətidir. Burada bütün otaqlara keçmək olur. Daxil olaq evin içərisinə. Bura balkonudur. Geniş dəhlizi. Burada mətbəxidir. Bura bir yataq otağı. Burada bir yataq otağı. Pəncərələri öz həyətinə baxır. Bura sanitar qovşağı, bütün aksesuarlar quraşdırılıb. Burada bir yataq otağı, bütün pəncərələrin qabağı açıldı. Evin sənədi bələdiyyədir. 2005-in qərarı artıq təsdiqi var. Evin start qiyməti 138 min manata deyilir. Real alıcıya endirim olacaq. Kimə maraqlı olsa səhifədə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Tez bir zamanda satışa kömək eləyək. Sağ olun.